Salamlar hər kəsə. Bu gün sizlərə məşğələnin mərhələləri haqqında ətraflı izah verəcəm. Başlayaq. Məşğələnin 3 əsas mərhələsi var. İlkin mərhələ motivasiya və ya aktuallaşdırmadır. İkinci mərhələ dərk etmə ki, ən çox zehni fəaliyyət tələb olunan, yeni biliklər əldə etdikləri mərhələ dərk etmə mərhələsidir. Və ən sonda tətbiq etmə mərhələsi uşağın artıq öyrəndiyi biliyi bacarığa çevirmə mərhələsidir ki, burada uşaqların kiçik və böyük motor inkişafı və eyni zamanda praktika, hərəkət, oyunlar, səhnələşdirmələr məhz aiddir tətbiq etmə mərhələsinə. Yəni uşaq bildiyi, öyrəndiyi məlumatı tətbiq edir. İndi bunlar üzrə ayrı-ayrılıqlı tam izahları verməyə başlayım. Mənə ən çox ünvanlandırılan suallardan biri bu idi ki, müəllimə, biz hardan bilək ki, məşğələnin birinci mərhələsində istifadə etdiyimiz resurs, əşya, avadanlıq, motivasiya məqsədi daşıyır, yoxsa aktuallaşdırma məqsədi daşıyırmı? İlk öncə bunu deyim ki, motivasiya uşağın diqqətinə yönəlir. Yəni, motivasiya bərabərdir diqqət. Lakin aktuallaşdırma uşağın hafizəsinə yönəlir. Aktuallaşdırma bərabərdir hafizə. Bir şey də vurğulayım ki, əgər həmin əşyanı, həmin resursu, mövzu üzrə keçiriləcək həmin avadanlığı uşaq ilk dəfə görürsə, öncədən bu əşyanı, bu resursu görməyibsə, yəni bu əyanilik haqqında uşağın heç məlumatı yoxdur, ilk dəfə görəcəksə, yəni ilk sözü yadınızda qalsın, uşaq ilk dəfə görürsə, bu olur motivasiya. Yox, əgər uşağın bildiyi, bələd olduğu, öncədən gördüyü bir əşyadırsa, bu aktuallaşdırma məqsədi ilə istifadə edə bilərik. Necə? Uşağın əvvəlki biliklərini xatırlatmağa çalışırıq. Uşağın yaddaşını, hafizəsini yeniləməyə, aktivləşdirməyə çalışırıq. Bu olur aktuallaşdırma. Yəni, İlk dəfə görürsə, bilmədiyi bir əşyadırsa, bu motivasiya, yox əgər öncədən bildiyi və sırf uşağa xatırlatmaq məqsədi ilə gətirmişiksə, bu olur aktuallaşdırma. Motivasiya adından bəlli olduğu kimi uşağı motivə etməliyik, uşağı hərəkətə gətirməliyik, uşağı diqqətini cəlb etməliyik, sövq etməliyik, müstəqil tədqiqata həvəsləndirməliyik. Motivasiyanın açar sözlərinə eyni zamanda əqli hücum da daxildir ki, əqli hücum 3-6 yaş uşaqlar üçün istifadə etdiyimiz iş üsullarındandır ki, biz iş üsulu və formaları haqqında gələcək dərslərimizdə daha ətraflı məlumat əldə edəcəyik. Qısaca belə deyim ki, əqli hücum elə motivasiya mərhələsində istifadə olunur. Əqli hücumun açar sözlərinə daxildir ideyaların toplanması və fikir müxtəlifliyinin zəruriliyi əqli hücuma daxildir. Məsələn, bu açar sözlər də gəlir motivasiya mərhələsində istifadə edə bilərik. Yəni, testdə əqli hücumun açar sözlərini görsək, bunu rahatlıqla motivasiya mərhələsinə də götürə bilərik. Əqli hücuma eyni zamanda beyin həmləsi, beyin fırtınası da deyirlər. Daha sonra motivasiya mərhələsində və uşağın yaşa müvafiqliyinin nəzərə alınması. Yaşa müvafiqlik nədir? Yəni, SMART abreviaturasının achievable, əl çatanlığının nəzərə alınması. Yəni, verilən mövzu və mövzu üzrə qurduğumuz məqsədlər və eyni zamanda məşğələdə qurduğumuz motivasiya hər biri uşağın fiziki, zehni inkişafına, xüsusiyyətlərinə uyğun şəkildə qurulmalıdır. Əks təqdirdə, əgər uşaq həmin tapşırığı yerinə yetirə bilməsə, uşaq üçün maraqlı olmasa, uşağın sağlam psixoloji mühitini, yəni dəstəkləyici mühiti pozmuş sayılarıq. Buna görə də mütləq şəkildə yaşa müvafiqlik nəzərə alınmalıdır. Bir daha deyirəm, müstəqil tədqiqata həvəsləndirmək, əqli hücumun bütün açar sözləri, daha sonra uşağın yaşa uyğunluğu, müvafiqliyi nəzərə alınması və adı üstündə uşağı motivə etmək, diqqətini cəlb etmək, sövq etmək və diqqət psixoprosesi məsələ aiddir motivasiya mərhələsinə. Motivasiya o zaman olur ki, uşağın heç görmədiyi, bələd olmadığı bir əşyadan istifadə edirik. Uşaq üçün yeni kreativ ideyalar, kompozisiyalar daxil edirik məşğələyə. Bu olur motivasiya. Məsələn, mən əgər meyvələr mövzusunu keçirəmsə, meyvələrin almaya qaş-göz şəkli çəkərək və yaxud da uşağa alma paltarı geyindirib qrupa daxil edirik. Uşaqlar, baxın qrupumuza nə gəldi? Bəli, alma gəldi. Alma nə rəngdədir? Almanın dadı necə olur?
Beləliklə, uşaqlarda deməli, motivasiya yaradıram, maraq yaradıram. Necə? Uşaqlara maraqlı gələcək ki, hə, yoldaşım alma paltarı geyindi, biz bu gün almanı öyrənəcəyik və yaxud da almanın üzərində qaş-göz şəkli var, alma bizimlə danışır və sair kimi maraqlı ideyalarla uşağın diqqətini cəlb etməyə çalışırıq. Bir də belə bir misalla sizə, deməli, başa salmaq istəyirəm ki, məsələn, mənim bu gün məşğələm ətraf aləmlə tanışlıq və nitqin inkişafıdır və mövzum isə meyvələr mövzusudur. Lakin mən, səhər fəaliyyətinin müşahidəsində meyvələr bir resursundan istifadə etmişəmsə, yəni uşaqlar vizual olaraq meyvələri görüblərsə müşahidə fəaliyyətində, bu zaman mənim ətraf aləmlə tanışlıq və nitqin inkişafında motivasiya məqsədi ilə yenidən həmin əşyadan istifadə etməyim, yəni düzgün sayılmır. Necə düzgün sayılmır? Yəni mən bunu istifadə etsəm belə, motivasiya məqsədi ilə deyil, aktuallaşdırma məqsədi ilə istifadə edə bilərəm. Çünki uşaq səhər fəaliyyətinin müşahidəsində bu əşyanı, bu meyvəni gördü, vizual olaraq tanıdı və indi mən sadəcə uşağın vizual yaddaşını öyrənmək məqsədi ilə aktuallaşdırmadan istifadə edirəm ki, uşaqlar bayaq hansı meyvələri görmüşdünüz? Meyvələrin adları nə idi? Hansı rəngdə idi? Dadları necə idi? Bu oldu aktuallaşdırma. Çünki uşaqlar əvvəlcədən görmüşdü, bilmişdi, xarici görünüşü haqqında məlumat əldə etmişdi. Bunu motivasiya olaraq yox, aktuallaşdırma olaraq istifadə edirəm və məqsədim uşağın hafizəsini aktivləşdirməkdir.